Rusiyanın təkidilə 30 ildən artıq vəzifədə qalan adamlar vəzifədədir. 4 dəfə deputat seçilən adamlar yenə də deputat kimi fəaliyyət göstərir. Eləcə də həmin adamların əl altı son icra başçıları, prokurorlar, hakimlər, polis işçiləri hakimiyyətdədir. Azərbaycanda vəziyyət durmadan ağırlaşacaq. Ramiz Mehdiyevin hakimiyyətdən uzaqlaşdırılması Azərbaycanda iki hakimiyyətliliyin əsasını qoyub. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu deyib. Partiya sədri bir hakimiyyətin Azərbaycanı Rusiyaya meyilli, digərinin isə daha müstəqil, Türkiyə meyilli siyasət aparmaq istədiyini bildirib. Prezident İlham Əliyev Türkiyə meyilli siyasətin təmsilçisi kimi görünür deyə Sərdar Cəlaloğlu əlavə edib. Ramiz Mehdiyev vəzifəsindən uzaqlaşdırılması Azərbaycanda artıq iki hakimiyyətliyin əsasını qoyur. Yəni, faktik olaraq Azərbaycanda iki hakimiyyətliyi var. Bir hakimiyyət Rusiyanın təsirini Azərbaycanda saxlamaq, Rusiyanın verdiyi tapşırıqları Azərbaycanda yerinə yetirmək vəzifəsini yerinə yetirən hakimiyyətdəki qüvvələrdir. Digər hakimiyyət isə nisbətən müstəqillik tərəfdarı olan, suverenlik tərəfdarı olan Türkiyə ilə əməkdaşlığa üstünlük verən tərəfdir. Belə demək mümkünsə, İlham Əliyev bu Türkiyə istiqamətli siyasi xəttin təmsilçisi kimi görsənir, atdığı addımlarla. Amma hakimiyyətdən də müəyyən belə deyək, görünməyən pərdə arxasında qüvvələr var ki, onlar Rusiyanın burada güclənməsini, Rusiyanın təsirinin artmasına xidmət edir. Bu Rus dili təhsilinin təşkili ilə bağlı məsələdir. Bu addan-addan Rusiyanın Azərbaycan üçün məhəti yol xəritəsini həyata keçirənlərin əməlləridir. Bu baxımdan Azərbaycanda bir obyektiv səbəblərdən çətinlik var. Yəni, dünya bazarında məsələn məhsul qıtlıq var, dünya bazarında bahalaşma var, Türkiyədə də bahalaşma gedir, dünyanın bütün ölkələrində, Avropa ölkələrində bahalaşma var və s. Azərbaycanda isə bu qlobal siyasətin böhranının nəticələrinə həm də bu Azərbaycandakı Rusiyanın maraqlarına uyğun fəaliyyət göstərən qüvvələrinin təxribatları qoşulur. Yəni, tutaq ki, qiymətin dünya bazarında tutaq ki, 1%, 2% qiymət qalxır, Azərbaycanda 2-3 dəfə qalxır. Bu isə həmin o Rusiyanın Azərbaycanda xalqın müqavimət qüvvətini qırmaq istəyən, hakimiyyətlə xalqı üz-üzə qoymaq istəyən, xalqı öz dövlətindən, dövlətin müdafiəsindən uzaqlaşdırmaq istəyən qüvvələrin fəaliyyətinin nəticəsi. Bunlar Rusiyadan aldığı reçivər üzrə bu addımları atılır. Ona görə də Azərbaycandakı vəziyyət hakimiyyətdəki iki hakimiyyətliliyi ilə bağlı. Yəni, faktik olaraq Azərbaycan vahid bir komanda artıq idarə eləmir əvvəlki illərdə kimi. Əvvəlki illərdə ona görə vahid komanda var idi ki, hamı Rusiya xidmət edirdi. Amma 44 günlük müharibənin ərəfəsində və ondan sonra Türkiyənin köməkliyi ilə Qarabağ azad etməmiz artıq bu Rusiyadan uzaqlaşmağa, Türkiyəyə daha da yaxınlaşmağa gətirib çıxartdı. Artıq Rusiya Türkiyə ilə Azərbaycan arasında elə müqavilələr imzalanıb ki, bu müqavilələr konfederativ əlaqələrə uyğun müqavilələrdir. Təbii ki, Rusiyanın buradakı tərəfdarları da müqavimət göstərməyə cəhd edirlər, müəyyən təxribatlar edirlər. Siz dediyiniz kimi, həm qiymət sistemində qeyri-qanuni qiymətlərin qalxmasına, məhsul qıtlığının yaranmasına, vətəndaşların narazı salınmasına səbəb olan addımlar atır. Bunun səbəbi budur. Neçə ki, Azərbaycanda 5-ci kolon dediyimiz və yaxud da Rusiyanın təkidi ilə 30 ildən artıq vəzifədə qalan adamlar vəzifədədir. 4 dəfə deputat seçilən adamlar yenə də deputat kimi fəaliyyət göstərir. Eləcə də həmin adamların əl altı son icra başçıları, prokurorlar, hakimlər, polis işçiləri hakimiyyətdədir. Azərbaycanda vəziyyət durmadan ağırlaşacaq, daxildə gərginlik artacaq, hakimiyyət xalq qarşı durması inkişaf eləyəcək və əhali getdikcə öz dövlətindən narazı salınacaq. Bu hamısı həmin o dediyim hakimiyyətdə olan Rusiyanın buradakı əlaltılarının apardığı siyasətin nəticəsidir.